Əsas hissəsi meşə ilə əhatəli olan Xızının Altıağac qəsəbəsində bayram öncəsi otellərdə bütün yerlər bron edilib. Yeni ili burada keçirmək isə elə də baha başa gəlmir. Bir nəfər 15 manatla 150 manat arasında pul xərcləməklə yeni ili qarşılaya bilər. Otellərin əksəriyyəti müxtəlif şou proqramlar təşkil edərək turistləri cəlb etməyə çalışır. Müraciətlərin sayı həddindən artıq çoxdur. Yeni şənliyi ilə bağlı qiymətlərimiz bir nəfər üçün 270 manatdır. 31-i giriş, 2-si çıxışdır. 31-i gecəsi bizdə şou proqramı olacaq, qalaq proqramı olacaq, gecəsi olacaq. 31-i 1-i, 2-si isə əlavə olaraq da digər şov proqramımız, tədbirlərimiz davam edəcək. İstirahətini müxtəlif fərdi evlərdə keçirmək istəyənlər də tələsməlidir. Ev turizmi ilə məşğul olan sakinlər yanvar ayının 4-nə qədər yer qalmadığını deyir. Bəzi yerlərə baxmış, indi burada biraz ucuz olduğu üçün buradan tələbat daha çoxdur. Bu il üçün indi 31-dən hələ ki, yəni demək olar ki, ayın 4-nə qədər, yəni yəqin ki, o müddət iş günü deyil də. O aralar yəni zəngindən zəng olunub, yəni müraciət edirlər. Gələn qonaqlar arasında yerli turistlərlə yanaşı xarici ölkə vətəndaşları da üstünlük təşkil edir. Rusiya, Ukrayna və Birləşmiş Ərəb ölkələrindən müraciətlər daha çoxdur. Əvvələ baxanda bu il turist axını daha da çoxalıb. MMV dövlətlərindən, Ərəb əmirliklərindən yerli turistlər müraciətlər olunubdur artıq. Otellərlə bərabər evlərdə də bu bildiyiniz kimi turistlər daha üstünlük verirlər və bugünkü məlumatımızın əsasında deyə bilərik ki, çoxlu turistə artıq demək sifarişlə verilib və otellərimiz də bronlanıbdır. Sumqayıt Regional Mədəniyyət və Turizm İdarəsi otel rəhbərləri və ev sahibləri ilə söhbətlər aparıb. Gələn qonaqların narazı getməməsi üçün müvafiq tapşırıqlar verilib. Tehran Orucoğlu, Ceyhun Cəfərov, Xızı.